Xoş günləriniz sizin üçün özəl, bizim üçünsə dəyərlidir. Möhtəşəmliyi ilə ən gözəl anlarınızı, özəl məqamlarınızı unudulmaz xatirəyə çevirəcək Xəzinə Palas. Toy, nişan, xına, ad günlərinizin bənzərsiz təşkili, professional çəkiliş, gözəl akustika, yüksək səviyyəli peşəkar xidmət, bunların hamısı bir məkanda. Qonaqlarınızı rahatlıqla qarşılayacağınız 700 nəfərlik geniş, dəbdəbəli qızıl zal, həmçinin 350 nəfərlik gümüş, 140 nəfərlik şərq zalı. Xoş günlərinizin dəyişməz ünvanı Xəzinə Palas. Ünvan, Abşeron rayonu Xırdalan şəhəri, Hacı Zeynalıddin Tağıyev küçəsi, məhəllə 30, / 55.